Mən Zamanova Gülnar Abdulqızı, Kürdəmir rayonunun Qaraqocalı kəndindən. Mən balam şəhid olub, mən prezidentimə 2 dəfə müraciət edim. Sonra özü Mehriban xanımın RB kanalın göndərdiyi, hələ də gözüm yoldadır ki, mən hədən yoxdan deyəcək. Gözləyirəm. İndi mən icra başçısına torpaqdan örtüyü ağız açıram. 7 ildir ki, bir 12 sortu torpağın mənə bir gün verərəm, sabah verirəm. Gedirsən, üstdən aşağı baxır. Elə acılır ki, elə bil, bunun dədəsinin torpağını Allah mən istəyirəm. Bu, mənə vermir. Hörmətli prezidentim, mən səndən xahiş eləyirəm. Dünyanın yəsisən, Azərbaycanın yəsisən, Mehriban xanım. Bizi bir yol üstə qoy. İcra başçıla sözümüzə baxmır. Bələdiyə bizə baxmır. Bəs kimə dərdimizdir deyə. Mən Zamanova Gülnar səndən xahiş edirəm şəhid anası kimi. Mən 11 ünvanatımı, ye həddiyə yoxdur. Mənim balam xəstədir, qaraciyər əməliyyat olunub. Onun qışda, ona Allah kömək olsun, kənd cəmatı. Kömək elədi, onu vəziyyətindən çağırdım. Öyüm satıldı, gənə yığıldılar, mən öy aldılar. Mənim də şəhid diplomu versəydin, mən də bir gün ağlayardım. O balamın qıçının damarları çıxıb, valkoz damarı deyirlər. Mən də ona görə sizə müraciət eləyirəm, səndən xahiş eləyirəm ki, bu mənim sözlərimi nəzərə alasan. Bu torpaqsa mənə də verirsin də, mən də bir öy qaraldım birinə. Gedirsən, 50 söz deyirsən, qayıdırsan, ta ora getmək istəmirsən. Mən də sizə xahiş edirəm. Bu öz başınalığı yığışdırılsın. Dərdimizi demək bir adam olsun, sahib çıxsın bizə. Sizdən belə mən müraciət edirəm də belə ki, bizi nəzərə alasan. Qardaşım balasının da şəhidliyi verilmədi bizim də. Biz də umuruq da şəhidləri eləncə paylanıb bizə də yardım olsun. Bizimki də verirsin. Niyə biz kənarda qalaq? Bizim də 50 dərd kətçi, 50 dərd səhər var insan. Dolanışığımız çətindir. Biz sizə müraciət edirəm sizə. Bizi nəzərə alasınız. Kürdəmirə icra başçısına bax, gənə müraciət edirəm. Bizə üstdən aşağı baxmasın. Biz deputatımızı tanımırıq. Deputat deyilən şey, heç bilmirik, da görməmişik, üzünü də görməmişik. Biz millətə bu yazıqız gəlsin, süründürməyin. Süründürməyin. İcra başçısına xahiş eləyirəm. Məni nəzərə rədd eləməsin. Torpaq istəyirəm, vermir. Ev uçuruna almayıb. Bizə bu şəhidə nətər qulluq olunur? Biz o görməmişik onunla. Gedirsən, acı-acı çalır səhə yola. Neçə dənə adamlar qalıb mətəl. Hamı orada qarış eləyən eləyir, söyən söyür ki, bizim yiyəmiz yox. Bir də ki, bizim icra başçımız var. Mən yeyət, öylə 92-ci ilin şəhidi də mənim balam. Yeyət, öylə təmir eləyib. İldə bir dəfə 1 kilo ət verir. Özə deyilir ki, bu şəhid ailəsinin qaydana qalılıq. Bircə dənə, ildə bir dəfə qoyun əti yeyək, 800 qramdır, 1 kilodur, dör, valla. Bu icra başçısı nəyə lazımdır? Bizi belə nəzərə almayandan sonra, mən şəhid tələbimi yerinə yetirmişsə, öy verməyibsə, torpaq verməyibsə, mən də umuram, mən də tələb eləyirəm. Müraciət eləyirəm prezidentimə. Müraciət eləyirəm ki, bizi nəzərə alınsın, öz başınalığa son qoyulsun. Bizim də inandığımız bir yer olsun. Mən sizdən bir xahiş eləyirəm. Biz də inanaq. Ki, kimin üstə gedirik? Gedib gəlsin, icra başçısının qabılına görəsən nə qədər yazıqlar var.